Halbuki həqiqət çox fərqlidir. Buddizm Allahın varlığını tamamilə qulaq ardına vuran bir təlimdir. Hətta buna görə buddizmin ateist bir din olduğu qəbul edilir. Bunun ən böyük səbəblərindən biri buddizmin dar dünya görüşlü olmasıdır. Buddistlər həyatlarını ancaq öz insani istək və arzularını boğmaq və bəzi ritualları tətbiq etmək məqsədi üzərində qururlar. Kainatın, canlıların və insanların necə yaranması ilə bağlı suallar üzərində əsla düşünməzlər. Hətta buddist kitabələrinin heç birində bu məsələlərə toxunulmayıb. Dolayısıyla buddistlər bütün kainatı və canlıları yaradan uca Allahın varlığını və sonsuz gücünü də dərk edə bilmirlər. Buddizm ateist olmaqla yanaşı, həm də pagan bir dindir. Yəni bütpərəstdir. Sitayiş etdikləri büt isə Buddadır. Buddanın bütləşdirilməsi onun ölümündən sonra başladı. Buddist rahiblər onu müqəddəsləşdirmək üçün hərəkətə keçdilər. Yaşadıkları yerləri Buddanın nəhəng heykəlləri ilə doldurdular və batil bir inancla elə öz əlləri ilə hazırladıkları bu heykəllərə sitayiş etdilər. Buddanın gözlərinin şəklinin çəkildiyi məbədlər də inşa etdilər. Bununla da Buddanın hər yeri gördüyünə və insanlara həmişə nəzarət etdiyinə inandılar. Ateist bir din olan buddizm, İslam, Xristianlıq və Yahudilik kimi səmavi dinlərdə öyrədilən həqiqətlərdən xəbərsizdir. Səmavi dinlərin ən mühüm xüsusiyyəti onların Allahı bir və tək olaraq qəbul etməsidir. Allah Quranda insanlara belə buyurur. Sizin tanrınız yalnız bir olan Allahdır. Yalnız ona təslim olub itaət edin. Halbuki buddistlər Allahı inkar edir, özləri kimi aciz və ölümlü bir insan olan Buddanı məntiqsiz şəkildə bütləşdirirlər. Yəni Allaha şərik qoşurlar. Allaha şərik qoşmaq isə Allahın yüzlərlə ayədə insanlara bildirdiyi çox böyük günahdır. Allah ona şirk qoşanı bağışlamayacağını bir ayədə belə buyurur. Şübhə yoxdur ki, Allah özünə şərik qoşanları əff etməz. Amma istədiyi şəxsin bundan başqa olan günahlarını bağışlar. Allaha şərik qoşan şəxs əlbəttə böyük günah etmiş olur. Bəzi adamlar buddizmi rahatlıq yaradan, səadətə aparan bir din olduğunu güman edir. Hətta bir çox problemlərin həlli yolu ola biləcəyinə inanır. Halbuki bu, çox böyük yanlışlıqdır.
Çünki buddizmin kamillik kimi qəbul etdiyi dəyər əziyyət çəkməkdən ibarətdir. Bu səbəbdən də bu din insanları əzab və səfalətlə dolu bir həyata aparır. Buddizmdə gözəl yeməklər yemək, təmiz və rahat olmaq qadağandır. Buddist rahiblər üçün həyat müxtəlif çətinliklərlə doludur. Buddist rahiblərinə işləməsi qadağandır. Gündəlik yeməklərini dilənərək əldə edirlər. Buna görə rahiblərə cəmaat arasında bihiqqus, yəni dilənçilər deyilir. Bu isə çox təhqiramiz bir ifadədir. Buddizmdə rahiblərin evlənməsi və ailə həyatı olması da qəti şəkildə qadağan edilib. Hər rahib ancaq bir paltara malik ola bilər. Gündə ancaq bir öğün yemək yeyə bilərlər və bu da mütləq günortadan əvvəl olmalıdır. Yeməkləri də əsasən çörək, düyü və göyərtidən ibarətdir. Ət və ya meyvə kimi qidalar da qəti surətdə yasaq olunur. Qısası, buddizm bir növ öz-özünə əziyyət vermək dinidir. Halbuki İslam dini insanların dünyadakı gözəlliklərdən faydalanmasını istəyir, onların özlərinə əzab verməsini qadağan edir. İslam insanlara Allahın razılığını qazanmağı məqsəd anına gətirən xoşbəxt bir həyat yaşadır. Quran əxlaqını yaşayan insanlar təmizdir. Həyatdan zövq alır. Həməşə canlı, sevincli və xoşbəxt olurlar. Allah buddistlər kimi özlərinə əziyyət verən insanlar haqqında Quranda belə buyurur. Həqiqətən Allah insanlara zərrəcə zülm etməz, lakin insanlar özləri özlərinə zülm edərlər. Tibet. Buddizmin hakim olduğu bir ölkə. Burada bir çox məbəd var. Hamısı da qızıllarla, qiymətli daşlarla bəzədilib, diqqəti cəlb edən görünüşə malikdir. Bu, güya Buddaya qarşı olan hörmətin bir əlamətidir. Ancaq bu əlamət və zənginlik xalqın səfil vəziyyəti ilə təzad təşkil edir. Laos, Nepal, Hindistan. Buddizm bu ölkələrdə çox geniş yayılmış bir dindir və həmən ölkələrdə də eyni təzadlı vəziyyətdir. Dəbdəbəli və zəngin məbədlər, səfil və yoxsul xalq. Qısası, buddizm cəmiyyətə sosial ədalət